Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Mən Nail Sadqov hər birinizi salamlayıram. Bu videoda sizlərlə Miq və sertifikasiya imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün mühüm olan bölmələrdən biri olan ardıcıl ədədlər bölməsini izah edəcəm. Ardıcıl ədədlər deyəndə təkcə yəni ardıcıl natural ədədlərdən bəhs etməyəcəyik. Bir çox növlər olacaq ki, bunlar barədə video gedişində məlumat vermiş olacağam. Deməli, videomuz ilk öncə mövzui izahı ilə ibarət olacaq, daha sonra praktiki suallar üzərində mövzunu öyrənmiş olacağıq. Daha sonra ev tapşırıqları verəcəyəm, hər suala uyğun və siz də mənimlə parallel formada sualları işləmiş olacaqsınız. Ev tapşırıqlarda bitdikdən sonra əlavə suallarımız olacaq. Əlavə suallarda da bir neçə bu videoda 9 dənə suala toxunmuş olacağıq. Yəni praktiki suallara əsaslanan suallar olacaq əsas olaraq. Siz də orada videonu belə deyək, saxlayıb mənimlə parallel formada işləyə biləcəksiniz. Videoya, daha doğrusu, mövzumuza keçid etməmişdən öncə sizə sınaqlar qrupumuz haqqında məlumat verim. Hal-hazırda Miq və sertifikat imtahanı hazırlaşan müəllimlər üçün sınaqlar qrupumuz mövcuddur, dostlar. Sınaqlar qrupunda həftədə 3 dəfə hər 3 fənnin əhatə edən, yəni Azərbaycan dili, riyaziyyat və kurikulum fənlərini əhatə edən sınaqlar keçirilir və ən əsası sınaqlarında video izahları verilir qruplarda. Siz də bu qruplara qoşularaq imtahanlara daha effektiv formada hazırlaşa bilərsiniz. Fərqi yoxdur. Siz evdə özünüz müstəqil hazırlaşırsınız və ya bizimlə hazırlaşırsınız və ya başqa bir kursda, başqa bir müəllim yanında hazırlaşırsınız. Bunun bir xüsusi fərqi yoxdur. Ən əhəmiyyətli olan odur ki, daha çox praktiki sual işləyərək həmin bu qrupda imtahanlara qeyd etdiyim kimi daha səmərəli, daha effektiv formada hazırlaşa bilərsiniz. Əlavə olaraq dərslərimizə də qatıla bilərsiniz. Yəni tam 0-dan onlayn dərslərimiz də var. Mətat dərslərimiz haqqında, sınaqlar qrup haqqında daha detallı məlumatı ekranların aşağı sol tərəfində görürsüz WhatsApp nömrəsini: 055 239 20 41. Həmin nömrəyə yazaraq detallı məlumatları əldə edə bilərsiniz dostlar. İndi isə keçək mövzumuza. Deməli, ə, qeyd etdik, mövzumuz ardıcıl ədədlərdir. İndi nümunələr var burada ardıcıl ədədlərlə bağlı. İndi hər biri ilə, belə deyək, yaxından tanış olaq. İlk öncə ardıcıl natural ədədlər. Ardıcıl natural ədədlər nədir? 1 2 3 4. Yəni natural ədədlər bildiyimiz kimi sonsuzdur, bu davam etmiş olacaq. Ardıcıl tək ədədlər 1 3 5 7 və s. Ardıcıl cüt ədədlər 2 4 6 8 10 12 və s. Üç vahid fərqlə artan ədədlər. İstənilən bir yerdən başlaya bilərsiz. Yəni 3-dən də başlaya bilərsiniz və yaxud mən burada məsələn 5-dən başlamışam. 5, sonra üzərinə 3 gəlmişəm 8, üzərinə 3 11 14. Bu qayda üzrə getmişəm. 5-in misl olan ədədlər. Misil sözü dostlar dəfə deməkdir. Yəni vurma cədvəlinə düşünək. 5-in mislləri nədir? 5, 10, 15, 20, 25. Bu qayda üzrə gedəcək. Sonra 4-ün bölünənləri. Bölünən nədir? Bölünən elə misil sözü ilə eyni bir şeydir. Yəni başqa sözlə vurma cədvəlinə düşünə bilərsiniz. 4*1=4, 4*2=8, 12, 16. Bu qayda üzrə getmiş oldu. Yəni misil bölünən bəyli bir anlayışdır. Bölünən yenə deyirəm, elə bir ədədlərdir ki, yəni həmən ədədləri 4-ə bölə bilirik, məsələn 4 üçün. 5-in bölünənləri olsa 5, 10, 15. Bax yuxarıdakı ki, kimi də eyni bir şey olacaq. Və yaxın da bu listədə 3 vahid fərqlə yox deyək ki, 7 vahid fərqlə olsaq, birinci ədəd 5dirsə, ikinci olacaq 5-in üstə 7 gələcək siz 12. Sonra üzərinə 5 gələcək siz. Deyək ki, 12-nin üzərinə daha doğrusu deyək 7 gələcək siz 19, əgər 7 vahid fərqlənə artarsa və s. Nə diqqət yetirək, ardıcıl natural ədədlər bir-bir artır. Baxın, 1, üstə 1 gələndə 2, iki, 2-nin üstə 1 gələndə 3. Bu qayda üzrə. Ardıcıl təklə cüt 2-i çarطır. Baxın, növbətə dədə də almaq üçün əvvəlki üzərinə 2 gəlirəm. Məsələn, 3-ü üçü almaq üçün 1-in üstə 2 gəlmişəm. Sonra üstə 2 gəlib 5, 2-nin üstə 2 5, 5-in üstə 2 7 vəsairə. Cüt ədədlər 2, üzərinə 2 gəldim 4, üzərinə 2 gəldim 6, üzərinə 2 gəldim 8 vəsairə. 3 fərqli artıq ədədlər payaqlar barədə dedim. Yəni görürsüz bular da eyni qaydası ilə artmış olur. İndi növbəti hissədə tənliyin qurulmasını izah etdim qısa şəkildə sizlərə. Bəzən elə suallar olur ki, bu arzədətlərlə bağlı. Ə, belə deyək, biz tənlik qurmağa məcbur oluruq. Əslində hamısını tənlik quraraq yaza bilərik, amma elə suallar var ki, orada tənlik qurmağa icazə yoxdur. Yəni qısa şəkildə müəyyən qaydalarımız var ki, həmin qaydalar əsaslanaraq sualları qısa formada tapa bilərik. İndi sonracənin ardıcıl ədədlərindən danışaq. Ardıcıl yəni burada ədədlər dedikdə natural ədədlərdən söhbət gedir, iltihadi sinin səviyyəsində. Deməli, ardıcıl ədədlərdən. Baqıq qeyd etdik, ardıcıl ədədlər nədir? Məsələn, 5, 6, 7 bu qaydası gedir, də. Əgər birinci ədədə A deyiriksə, baxın, yəni məhzil olduğu zaman birinciyə A deyirsiz. İstəsəsiniz B də deyə bilərsiniz, N də deyə bilərsiniz. Nə istəyirsiniz deyir. Növbətə ədədimiz olacaq A + 1. Çünki 1-1 artır. Növbətə olacaq a + 2. Bundan sonra gələn olacaq a + 3 və s. İndi məsələn bizə desə 4 ardıcıl natural ədəd. Deyirik birinci a-dır, sonra a + 1, a + 2, a + və s. İndi bunları cəmləyə bilərik. Nə bilim, kənardakıları toplayıb ortadakılardan çıxa bilərik və s. İndi bunlar vardı bu praktiki suallar üzərində öyrənəcəyik. Yenə qeyd edirəm, bu həmişə lazım olmayacaq, amma bilməliyik. Ardıcıl tək və cüt ədədlər. Yenə 1-ciyə baxın, a deyirsiz. Arzuq tək ədədləri düşünün, bayaq dilikdə orada da 2 çartdır. Məsələn baxın, tək ədədlər 1, 3, 5, 7, görürsüz 2 çartdır. Demə, 1-ci a deyəndə o biz olacaq nə? a + 2. Növbəti olacaq a + 4. Bu ol 3-cü ədəddir. Məsələn 4-cü ədəd desə, olacaq a + 6 vəsailər. Eyni qədər cüt ədədlər üçün də bu qayda doğrudur. Yəni 2, 4, 6 getmir. Birinci A dirsə, növbət baxın üzərinə 2 gəldim. Sonra 2 gəldim, bu birisini aldım. 2 gəldim, bu birisini aldım. Yəni bu qayda üzrə davam etmiş olur. Və yaxud 5 vahid fərqli artan ədədlər. Birinci yenə də A deyirsiz, istərlə aldınız. Yəni A deyə bilərsiniz. Növbətə nə olacaq? 5 vahid fərqlə artırsa A+5. Sonra nə olacaq? A+10. Sonra A+15 nə sıyır. Yəni bu qayda üzrə davam etmiş olacaq. İndi burada çox vaxt itirməyək. Keçən artıq praktiki suallarımızda bu hissəni artıq təmizləyə bilərik. Deməli, birinci praktiki sualımızı görürsüz. Deyir, üç ardıcıl natural ədədin cəmi 63-dir. Bu ədədi tapın. Burada tənlik də qura bilərsiniz, dostlar, amma tənlik lazım deyil. Mən qısa qaydalarını deyəcəm. Ümumiyyətlə sualda ardıcıl sözünü görürsüzsə və cəmi verilibsə Birbaşa cəmi, yəni 63-ü saya bölə bilərsiz. Nəçə nədətdir? 3 dənə. dənə 63-ü bölürük 3-ə. 63 3-ə bölünə düşəcək 21. Aldığınız ədəd həmişə yadda saxlayın ki, ortadakı ədəd olur. Yəni 21-i bu ortaya yazırıq. Neçə ədədlərdir? 3 ardıcıl natural ədədlərdir. Ə, ədəddir. İndi 21 ortadakı ədəddirsə, 3 dənədir axı. Üç sənədən ortadakı bu ikinci ədəddir də. Bundan əvvəl bir dənəsi var, bu 20 olacaq ardıcıl olduğu üçün. Növbəti də olacaq 22. Yəni birbaşa da 20, 21, 22-ni toplasam cəmi nəça verir bizə? Həmin 63-ü vermiş olacaq. Bizə deyəndə bir bu ədədi tapın. Bu ədədimiz nədir? 22. Yəni doğru cavab olur birinci praktiki sualda C variantı. Və salam. Yəni bu qayda üzrə yazmış oluruq. İstəsəz tənlik də qura bilərsiz. Məsələn, birinci ədədi a deyim. Sonra ikinci olacaq nə? A+1, bayaq dediyim qayda üzrə. Növbəti olacaq A+2. Sonra bunları toplayarsınız. Baxın, birinci ədəd budur, ikinci budur, üçüncü də budur. Bunları toplayıb bərabər edirsiz 63-ə. A-ları bir, ədədləri bir toplayarsınız, yəni adi tənlik kimi həll edirsiniz. A-nın qiymətini tapıb sonra bizdən büdə deyir axı, büdədə A+2. Aparıb yerinə yaza bilərsiz. Amma buna getməyin, yəni vaxt itirməyin. Dədim birinci qaydadan istifadə edib yazmaq daha əlverişli olmuş olacaq. Nisbət bir ev tapşırığı verirəm. 11 ardıcıl natural ədədin cəmi 330 edir. 9-cu ədədi tap. İndi bunu tam müstəqil olaraq özünüz işləyin. Qeyd edin bu barədə də videomun açıqlama bölməsində, daha doğrusu şərh bölməsində əlavə edəcəm orda görəcəksiniz cavablar. Oradan öz yazdıqlarınızı da yoxlaya bilərsiniz. Əlavə olaraq şərh bölməsində də öz cavablarınızı yerləşdirə bilərsiniz. Keçək növbəti ikinci praktiki sualımıza. Yenə də eyni tipdir. 3 ardıcıl bu dəfə cüt ədədin cəmi 102-dir. Kiçiyə ədədi tapırıq. Yenə də ardıcıl sözü varsa, cəmi də veribsə, həmin o cəmi, yəni 102-ni bölə bilərik saya. Yəni 3-ə. Deməli 102-ni 3-ə bölüb nəyi tapacağam? Əlbəttə ki, ortadakı ədədi. 102-ni 3-ə böləndə düşəcək 34. 34 nədir? 34, yenə də qeyd edirəm, ortadakı ədəddir. Yəni məsələn, ə, 9 dənə ədəd olsa, ən ortadakı nədir? 5-ci ədəddir. 7 dənə olsa, ortadakı 4-cü ədəddir. 3 dənə olanda ortadakı 2. 5 dənə olanda 5 dənə ədəd yazsasdı, ortadakı 3-cü ədəd olur və s. Deməli, ortadakı ədədimiz oldu 34. Bax, 3-dən ədəddir. Öz də necə ədəddir? Cüt. 34-dən əvvəlki cüt ədəd hansıdır? 32. Və sonraki hansıdır? 36. Yəni cüt ədədlər hər 2-ci artır. Biz də nəsuruş kiçikədə tapın. Kiçiklədəmiz 32-dir. Deməli doğru cavabımız nə olar? 2-ci praktiki sualda doğru cavabımız D variantına uyğun gəldi. Eyni qayda ilə tənlik də qura bilərsiz. A, A+2, A+4, amma ona getməyə yenə də deyirəm ehtiyac yoxdur. Yəni birbaşa da 32, 34, 36-nı toplasa cəmi 10270 olur. İndi buna uyğun bir dənə də praktiki sual verim sizə, ev tapşırığı. 9 ardıcıl tək ədədin cəmi 189-dur. 8-ci ədədi tapın. İlk öncə 189-u 9-a bölürsüz. Ən ortadakı ədədi tapırsınız. Yəni 5-ci ədəd olacaq. Sonra sağa doğru gedib 8-ci ədədi tapa bilərsiniz. Oldu sizin ev tapşırığınız. 3-cü sual. 4 ardıcıl natural ədədin cəmi 62-dir. Böyc ədədi tapın. Aha. Bu dəfə artıq bir qəd yetirdisə cəmi verib amma sayı cüt saydadır. Bayaq ki suallarda tək olur, tək olanda ən ortadakı ədədi tapmaq olur da. Diqqət yetirməsin. 3 dənə ədəd olanda ortadakı 2 olur. 5 dənə olanda 3-cü olur. Yaxşı, və 4 dənə olanda x ortadakı ədəd yoxdur. Mən ney deyim? Aha, bunun indi baxın dostlar qaydası var. 1-ci ədəd üstə gələcək, 2-ci ədəd üstə gələcək, 3-cü ədəd üstə gələcək, 4-cü ədəd. Baxın, bir növbə belə düşünə bilərik. Cəmi neçədir? 62. Eyni qaydadır, heç nə dəyişmir. Həm də bu cəmi bölürsüz saya. Yəni 62 bölürsüz sa. Sa neçədir? 4. 62-ni 4-ə bölünsə düşəcək. 15 düşəcək. Və bir də qalığı var da. Yəni 15-dən çoxdur, amma 16 düşmədi də. Görürsüz 16-dan da azdır. Yəni 15-nı 16-nın arasında olan bir ədəddir. Başqa sözlə ən ortadakı ədəd. Baxın. Yəni 15-dən çoxdur, 16-dan da azdır. Bunu belə düşünə bilərsiz. Demək ki, bu ortadakı ədədlər 15-nə 16-nın özüdür. Yəni belə suallarda 4 dənə deyil, ən orta nədir? Bax bu 2-ci ilə 3-cü olacaq də. Aldığını cavabı bura yazırsınız ikinci yerə. Bunun sağında ondan sonrakı ədəddir. Yəni bu qalıq yenə deyirəm. 62-ni 4 yerə bölsəsə 15-dən çox düşür. Məsələn 62 dənə alma nı 4 nəfər arasında bölsəsən nə olacaq? Hər adama 15 alma düşəcək. Əlavə qalıq da var. Bu qalıqları da dilimlərə bölsək 15-dən çox düşür. 16-dan da az. Deməli 15-lə 16 olur ədədlərimiz. Digər də nədir? 14 15 16, bu da olacaq 17. Necə ədəd deyirdi? Ardıcıl natural ədəd deyirdi. Yəni ardıcıl sözü var axı. Həssalam, birbaşa da 14, 15, 16, 17-ni toplaysa cəmi 62, 70 olur. Həm də ardıcıl ədədlərdir. Bizdən böyük ədədi tapın deyir. Böyük ədədimiz olacaq 17. Düzgün cavabımız olacaq, deməli 3-cü praktiki sualda D variantı. İndi etirem aydın olmuş oldu. Yəni eyni bir qayda üzrə indi sizə bir F tapşırığı da verəcəm. Deməli F tapşırığı 3. 8 ardıcıl natural ədədin cəmi 196 edir. 7-ci ədədi tap. Yenədə indi baxın burada da. İndi yəni, qısa olaraq yəni toxunum. 196-nı siz 8 yerə bölsəsaz qalıqlı qalmış olacaq də. Eyni qaydaları ortada keçidlər məhdidir. Sonra sola və sağa gedib indi təbii ki sağ tərəfdə olacaq 7-ci ədəd. Onu tapa bilərsiniz. Kestik 4-cü praktiki sualımıza. 4 ardıcıl tək ədədin cəmi 176 edir. Kiçik ədədi tapaq. Əla, baxın. Burada artıq yenə cəmi verir. 4-dür ardıcıl, amma tək ədəd deyir də. Qaydamız nədir yenə də? Cəmi bölməliyik saya. Yəni 176-nı böləcəm neçiyə? 4-ə. Aha. İndi biz 176-nı burada 4-ə bölsək düşəcək 44. Baxım. Aldığımız ədəd necə də dolduz, cüt ədəd oldu? oldu. Aha. Axı məndən tək soruşur. 44 bu aldığımız ədəd, ən ortadakı ədəddir dostlar. 44-ü buraya qeyd edirəm. Amma 44 axı bizim cavab deyil. 44-ün solunda və sağında nə var? Tək ədədlər var. Hansılardır olar? Biri 43-dür, biri də olacaq 45. Deməli, əgər cüt sayı da olanda, yəni baxın, cəmi böldüyüz cüt saya. Bu zaman aldığımız ədəd əgər cüt ədəddirsə, bunu götürmürük. Bunun solu və sağındakı tək ədədləri götürəcəm. Baxın 43, 45. Bundan əvvəlki nə var? 41 var. Bir də 45-dən sonra gələn tək ədəd hansıdır? 47 var. Diqqət yetirək. 41, 43, 45, 47-ni toplasaq, doğrudan da cəmi 176-dır. Biz də nəyi soruşur? Kiçik ədədi tapın. Deməli düzgün cavabımız nə olur? 4-cü praktiki sualda A variantı olur. İndi bununla da bağlı bir tapşırığımız olacaq. Yəni bu tipli suallarda, yəni say tək olanda, tamam ortadakı ədədi tapırıq. Amma cüt olanda artıq ortadakı ədədi tapmırıq. İstəy tək olsun, istəy cüt olsun, eyni bir qaydadır da burada. İndi bununla bağlı Ə indi təbii ki, bu ədədləri tapandan sonra qısa şəkildə onsuz da kalkulyatordan istifadə edə bilirsiz imtahanlarda, miq və sertifikat imtahanlarında, yəni tez hesablaya da bilirsiz əminlik üçün. İndi keçək biz ə, belə deyək ev tapşırığıımıza. Baxın, 10 ardıcıl cüt ədədin cəmi 630 edir. Üçüncüsünü də tapaq. Yenə də 630-u 10-a bölsək düşəcək 63. Düzdürmü? Görürsüz tək oldu. Am bizdən cüt soruşur. Deməli sağ-sol qaydasından istifadə edib 3-cü də tapıla bilərsiniz. Bu sizin ev tapşırığınızdır. Sonra keçək 5-ci suala. Yəni baxın, burada bayaq tək verdi, indi cüt verdi. Yəni eyni bir tipdə, cüt də olsa, tək də olsa, cüt sayıdığı olanda ümumiyyətlə cəmi bölürsüzsə sayına aldığınız cavab nə olur? Yəni cüt olanda tək olmuş olacaq, tək olanda cüt olmuş olacaq da bir növ. Onu sağ-solla, yəni 10-dan ədədi beşi həmin ədədin sağında beşi, solunda olmuş olacaq tək ədədlər və yaxud cüt ədədlərin hansıdırsa. Ümid edirəm bunu da həll etmiş olacağıq. Keçəy növbəti praktiki sualımıza. Aşağıdakılardan hansı 4 ardıcıl cüt ədədin cəmi ola bilməz? Bunlarla bağlı videonun sonunda da yenə testlərimiz olacaq. Yəni detallı surətdə yenə toxunacağıq. Baxım. Deməli 4 ardıcıl cüt ədəd deyir. Düzdür, 4 ardıcıl cüt. Həmin ədədləri tapmaq üçün nəyin edirdik? cəmi, baxın, deyir aşağıdakılardan hansı dörd ardıcıl üç ədədin cəmi ola bilməz. Məsələn, deyirəm ki, dörd ardıcıl üç ədədin cəmi 2020-dir. İlk öncə nə edirik siz dostlar? 2020-ni bölmək lazımdır 4-ə. 2020-ni 4-ə böləndə düşür 505. Baxın, tək ədəd düşdü. Əgər yəni burdakı 4 dənədirsə say, alacağınız cavab tək olacaq. Yəni tək də olmalıdır da. İpəcə 5-dən əvvəlki cüt ədəd nədir? 504. Və sonrakı hansıdır? 506. Sonra 508 var. Yəni cüt ədətdən söhbət gedir. Bir də burada bir tərəfdə birini yazmadıq, 502. Doğrudan da baxın, 502, sonra 504, 506 və 508-i toplasaq, bunu xatırladırəm üstün. Cavab 202070 olur. Yəni 4 dən arıcılı cüt ədədin cəmi ola bilirdi. Deməli, arıcıl cüt ədədlərin cəmini, yəni 4 dənədirsə və yaxud 6 dənədirsə, nə bilim 8 dənədirsə, cüt saydadırsa, böltdüyümüzdə mə aldığım cavab nə olmalıdır? E, tək olmalıdır. Niyə? Əgər aldığım cavab cüt olsa, deyək ki, məsələn, e, aldığım cavab 506. 4 dənə ədəddən 506 nətar ortadakı ədəd ola bilər. Yəni onun sağına deyimsən yerləşdirməliyəm, soluna da. Mümkün deyil axı. Deməli, bu ola bilər. A variantı doğrudur. Məsələn 1028-i yoxlayaq. 1028 də indi Deməli bölürük 4-ə. Yəni 4 dənə edətdir axı. Tüşəcək 257 dostlar. Baxın 257. 257 görsəz təkdir. Bunun sağında da 2 dənə cüt yerləşdirə bilərəm, soluna da. Yəni 257-nin sağında nə var? Dadur solunda 256 var, 254 var. Sonra 258 var, 260 var. Görürsüz bu da oldu. Nə bu sənəsiləy artıq. Yəni okey, bütün ümumiylə silək. Deməli A variantı oldu, B də oldu. Keçək C-yə. 1960-ı gəlin 4-ə bölək. 1960, yəni cəmi sayına bölürük də, bir şey etmirik ki başqa. A ah, 1960-ı 4-ə böləndə dostlar, düşəcək 490. Hə. Ortadakı da 490-dırsa, deməli bu 4 ardıcıl tək ədədin cəmidir. Yəni 4 ardıcıl tək ədədin cəmi böldüyünüz zaman cüt ola bilməz. 490-ın əvvəlinə var. Yəni ən ortadakı ədəd 490-dır, sizə deyirəm. Amma ardıcıl cütdür də. Bunu sağ-soluna nə yerləşdirə bilərəm? Axı 4 dənədir. Əgər biri varsa, 3 dənəsi yerdə qalır, mümkün deyil də. Deməli, əslində 4 ardıcıl ədədin cəmi, yəni 1960 olubsa, bunlar ardıcıl üç ədədlər. Bunlar hasilardı. Bax bunlar deyim. 489-dur, 487-dir. Sonra 491-dir. Bir də 493-dür. Buna artıq ortadakını üstün xəttliyirsiz. Görürsüz 4 nəzərindən doğrudan toplasaq 1960-ı almış olacağıq. Aha, bu olmadı. Görürsüz ola bilməz. Eyni qayda üzrə D variantında yoxlaya bilərsiniz, E-nidə. İndi qısa olaraq toxunum bunlara. Demək 2884-ü bölərəm 4-ə. Düşəcək 721. Baxın, bunu ortada da olur 721. Təkdirsə deməli sağına da, soluna da 2 dənə cüt yerləşdirə bilərəm. Və ya 1940 -a böldük 4-ə. Düşəcək 485. Doğrudan da 485-in sağına da soluna 2 dənə cüt yerləşdirə bilərəm. 2 cüt bura, 2 dənə cüt ədəd bura. Başqa sağlam, yəni ortadakıların bir əhəmiyyəti qalmır. Ümumiyyətn bunun mahiyyəti budur. İndi bir qədər sonra bunlar barədə dediyim kimi videonun sonunda bir nəsə praktik sualda işləyəcək. Orda indi yəni, daha detallı formada sizə aydın olmuş olacaq. İndi bununla bağlı sizə bir dənə ev tapşırığı da verim. Yenidə aşağıdakılardan hansı 4 ardıcıl tək ədədin cəmi ola bilər? Bu dəfə baxın, bayaq deyirdi cüt ədədin cəmi ola bilməz. İndi isə burada deyir, ola bilər. Tamam, indi bunu özünüz yoxlayacaqsınız. E, yəni cavabı yenə də qeyd edirəm. Tap-tapdan sonra e, bizimlə, yəni aşağı şərh bölməsində yoxlaya biləcəksiz. Növbəti 6-cı praktiki sualımıza keçid edirik. Deməli, 1-dən 120-yə kimi natural ədədləri ardıcıl və bərabər sayda İki sırada yazsaq 84-ün üstündə hansı ədəd turar? İlk öncə ə, belə deyək. Bunu sizə çəkərək göstərəcəm, yəni qıs olarak. Daha sonra bunun bir qaydası da var. Həmin qaydalardan istifadə edərək bu tipli sualları tez də yaza bilərsiniz. 1-dən 120-yə kimi ədədləri iki sırada yazsaq, hər sırada nə qədər ədəd düşər? 1-dən 120-yə kimi istənilən ədəd var. 120 dənə ədədə, düzdür? 120-ni iki bərlə düşür 60-dır. Yəni ədədləri belə yaza bilərik. Təsəvvür edin. Baxın 1, sonra olacaq 2, sorulacaq 3 və sayrə, axırıncı olacaq 60 birinci sırada. İkinci sıradan başlayanda ilk ədədimiz olur 61, 62, 63 və sayrə ən axırıncı olacaq 120. Bizə də nə deyir? Dir 84-ün üstündə hansı yerə durur? 84-ə düşür. 84 bura düşəcək də təqribən. Üstündə də hansı bir, nə bilim, ədəddə duracaq. Bilmirik nədir. 120-ni, yəni ədədlərin sayını, neçə dənə ədəd varsa bölüşü sıranın sayına 122-ni kə bölnə düşür. Baxın 120 böldük 2-yə, bayaq da böldük, düşdü 60. Bu deməkdir ki, ə, hər sırada 60 dənə ədəd düşür. Bundan başqa diqqət yetirin, baxın bu istiyindir, bunu rəngi dəyişib daha detallı göstərim sizə. Aşağıdan yuxarına çıxın. Ha, ah, birsə okey, təmizləyək. Tamam. A təmizlənmiş oldu. E yox. Baxın, ə, yenidən yazmalı olacam. Tamam. Deməli 1 2 3 axırıncı oldu 120 e, deməli nə çıxdı 60. Sonra burada oldu 61, sonra 62, 63, 120. Nə demək istirdim dostlar burada? Baxın indi bulara da belə-belə xətt deyirəm hamsına. Burada da 84 yazdıq. 84-ün üzərinə bir dənə A yazırıq. 120-ni, yəni ümumi ədədlərin sayına böldüm sıraların sayına. 120 ikiyə bölünə düşür 60. Yəni 60-ları zaten 10 əsaslı nizamlanmışdıq da, biz hər sıra da 60 olacaq. Diqqət yetirsəz bura. Bu dəfə diqqətli olaq. OK. Demə 61-dən, yəni aşağıdakı ədəddən yuxarına çıxanda nə qalır? Həmin bu 60 olacaq. 62-dən 2-ni çıxın, yenə də 60. 63-dən 3 çıxın, 60. 120-dən həmin bu 60-ı çıxın, 60. Yəni istənilən neçə sıra yazırsız, yazın. Məsələn bunu davam edə bilərik də. 120-dən sonra nə gələr? Də, əgər 120-yə kimi yox deyək ki, 180-a kimi olsa. Növbətə ədədimiz olacaqdı 121. Baxın, aşağıdakı ədəddən yuxarına çıxan da yenə də 60 qalır. Görsə çox maraqlı bir xüsiyyətdir. Yəni bu tipli suallarda artıq da hər dəfə bunu yazmayacaqsınız. Yəni sıranın sayını, daha doğrusu ümmi ədədin sayını, bölüşə sıranın sayını düşdü 60. 84-ün üstündə deyirsə 1-ci üstəkä də aşağıdakından 60 vahid az olacaq. indi baxın burada. 84-dən 60 çıxanda nə qalır? 24. Deməli a-nın qiyməti 24-dür. Yəni 84-dən 24 çıxanda həmin 60 almış oluruq. Düzgün cavabımız olur e variant. Yəni neçə sıra olur olsun, birinci növbədə sıranın birinci və sonuncu ədədlərini tapırsınız. Sonra sayına bölürsüz. Yəni bilinc aşağıdakı ilə yuxarıdakının fərqi həmişə həmin o, belə deyək, burada aldığımız ədədi vermiş olacaq. İndi yəni, bununla bağlı yenə yəni, də f tapışırmız olacaq ə, yəni, bayaq da maraqlı bir xüsusiyyətdir. Qısa olaraq, yəni üstündə deyəndə 84-dən, məsələn, çıxdınız. Məsələn, deseydiniz ki, 24-ün altında hansıdır? Ətraf aşağısında soruşursa, altında və yaxud aşağısında aldığınız cavab üstə gəlir. Yəni onun aşağısındakı da təxminən daha çox olmuş olur bu suallarda. Bu ssenari artıq təmizləyək. Sizə bir ev tapşırığı da verim. Deməldir 6-dan ə 126 nə idi 6-cı sualdır. 1260-a kimi natüral ədədləri ardıcıl və bərabər sadə üç sırada yazsaq 587-nin altında hansı ədəd durar? Eyni qaydadır. Yəni 1260-ı saya böləcəksiniz, sonra 587 bu dəfə altında deyir. Altında olan ədədlər necə olur? Bu barədə bir qədər əvvəl dedim. İndi isə dostlar əlavə suallarla davam edirik. Əlavə suallar əslində əvvəlki suallardan çox da fərqlənməyəcək. Yəni siz burada ə belə deyək. Sualları mənimlə paralel işləyəcəksiniz. İlk öncə videonu saxlayırsınız. Məsələn də birinci sualı görürsüz əlavə suallardan. Özünüz işləməyə cəhd edirsiniz. Sonra mənimlə birlikdə cavabı yoxlamış olursunuz. Birinci sual, deməli, 4-ə bölünən 3 ardıcıl natural ədədin cəmi 132-dir. Bu ölkədəni tapın. Yenə də baxın, cəmi verilib, cəmi 132, sayı da verilib, 3 ardıcıl amma 4-ə bölünən natural ədədlərdir burada. Yenə qaydamız üzrə, yəni cəmi 132-ni böləcək 3-ə. 132-ni 3-ə böldüyümüz zaman, deməli, dəqiq formada belə 132 bölünsün 3 düşəcək 44 dostlar. Deməli 44 nədir? 44 ortadakı ədəddir. Bayaqçı qaydamızda sizin 3 dənə ədəddir. Ortadakı olacaq 44. Bundan sonraçı və əvvəlki ədədləri tapaq. Əvvəl ə, belə deyim, əgər bizdən böyük soruşsa el birbaşa böyüyü buraya yaza bilərsiz. Yəni 4 dörd artır 4-ə bölünən ədədlərdir də. Olacağıq elə böyüldüyümüz 48. Kiçiyi soruşsaydı 40 olmuş olardı. Baxın. Deməli 4-ə bölünən 3 ardıcıl ədədləri tanıtdı 40, 44, 48. Cəmi 132-dir bunların. Bizdən ən böyüyünü soruşur da 48-ə bərabər düzgün cavabımız olur C variantı. Ümumi olaraq, yəni burada əslində variantlarda qoyub tapa bilərsiz. İstər əvvəlki suallarda da olsun, amma həmişə belə sadə verməyə də bilər də. Deyək ki, məsələn, böyük ədədin rəqəmləri cəmini tap. Onda artıq siz bu qaydaları bilməlisiniz ki, yəni rahat formada tapasınız. Burada da yenə qeyd edirəm, 4-ə bölünmə dediyi üçün bu üsullardan istifadə etmək olduq. Deməli, əlavə suallarda birinci sualın doğru cavabı D variantına uyğun gəlmiş oldu, dostlar. Löyfəmizi təmizləyək keçək. Növbəti sualımıza, növbəti ikinci suala baxacağıq. Deməli ikinci sualda nə deyir? İki ardıcıl cüt ədəddən birinciyinin üç misli, ikincinin cəmi 162-dir. Kiçik ədədi tapın. Burada artıq tənlik qurmalıyıq. Yəni burada görürsüz cəm falan, cəmi verir iki ardıcıl cüt, amma mislər falan var. Birini nəyəsə vuracağıq, sonra digəri ilə toplayacağıq. Artıq biraz işimiz çətin ola bilər. Ona görə tənlik qurmalıyıq. Deməli iki ardıcıl cüt Ardıc cüt ədədlər neçə yazdaq? Birinciyə a deyirsiz. Baxın, birinci ədəd. Digər nə olacaq? Ardıcıl cüt, ardıcıl tək ədədlər belə yazılır. a, a+2. Birincinin 3 misli ilə. Birinci ədəd hansıdı? a-dır. Bunun 3 misli nə olacaq? Misli dəfə demək, yəni vururuq. 3a, baxın vurduq 3a-ya oldu 3a. Üstə gələk. İkincininin cəmi. İkinci nədir? a+2. Bunları cəmləyəndə yer 162-dir. Aha. İndi baxın adi tənlikdir. 3a-lı a-nı toplayıram, edəcək 4a = 162-dən 2 çıxılacaq, 160 qalmış olacaq. Burdan da a = 160-ı 4-ə böləndə 40 düşmüş olacaq. Deməli ədədlərdən biri 40-dır. Yəni a dediyimiz, a nəyə Biz, demişdik? Biz kiçik ədəd demişdik. Digəri isə baxın, a+2-dir, yəni 42. Deməli, iki ardıcıl cütədə 40 və 42 idi bunlar. Bizdən nəyə soruşur? Kiçik ədədi tapın. Kiçik ədədimiz nədir? 40-dır. Yəni düzgün cavabımız olur B variantı. Əgər böyük ədədi soruşsaydı, onda C variantını götürərdi, yəni 42 cavabını. Belə. Artıq lövhəmizi təmizləyib keçək üçüncü suala. A, B, C üç rəqəmli ədədinin rəqəmləri ardıcıl tək rəqəmlərdir. Baxın, ardıcıl tək deyir. Və rəqəmlərinin cəmi 21-dir. XYZ ədədinin rəqəmləri isə ardıcıl cüt ədədlərdir. Daha doğrusu rəqəmlərdir və rəqəmlərin cəmi 18-dir. Bu ədədlərin fərqini tapın. Rəqəmlər nədir? Rəqəmlər 0-dan 9-a qədər olanlardır, də, düzdürmü? İndi ardıcıl tək rəqəmlərin, baxın, cəmi verir 21. Axı 3 rəqəmlidir. 21-i 3-ə bölərsiz, alacaqsınız 7. 7 ortadakıdır. 7-dən əvvəl və sonra gələn nə olacaq? 1 olacaq 9, biri də olacaq 5 ardıcıl tək görürsüz. Yəni ABC əslində ABC üç rəqəmli ədəddir də bu. Bərabərdir 579-a. Yəni üzərinə xətt nə demək? Yəni üç rəqəmli ədədi göstərir. Bunun qiyməti 579-dur. Ardıcıl tək rəqəmləri də görürsüz 5 7 9 və rəqəmlərin cəmi 21-dir. Yəni bu cəmi nəyə görə sayına böldüm? Ortadakını daha tez tapmağımız üçün. Əslində ya cavab 130 5 ola bilər. Yəni bilm 357 ola bilər ya da 579 ola bilər. Yəni üçündən biri olacaq da, çünki rəqəmdirsə bu bunlardan başqası yoxdur. Amma bizdə yəni bu qaydadan da istifadə edib artıq ABC-nin 579 olduğunu tapdıq. İndi gəlin X, Y, Z-in qiymətini tapaq. Bu da ardıcıl cüttdür bu dəfə və rəqəmlərin cəmi 18-dir. Yenə də baxın üç dənə rəqəm var. 18 üçə bölsək düşür 6. Ortadakı rəqəm deməli oldu 6. Əvvəlki olacaq 4, sonrakı nə olacaq? 8. Deməli ABC 579-dur, XYZ də 468-dir ədəd. Bu ədədlərin fərqini tapın. Yəni 579-dan çıxmalım 468-i. 9-dan 8 çıxanda 1, 7-dən 6 çıxanda 1, 5-dən 4 çıxanda 1. Yəni nə oldu? 111. Doğru cavabımız 3-cü sualda, deməli C variantına uyğun gəlmiş oldu. Tamam, buranı təmizləyək, keçək növbəti 4-cü sualımıza. Deməli, 3 ardıcıl ədəd verilmişdir. Kənardakı ədədlərin cəminin 3 mislinə, ortadakı ədədin 2 mislinə çıxsa 48 alınar. Kiçik ədədi tapın. İlk öncə 3 ardıcıl ədədimizi yazırıq. Ardıcıl ədədlər necə yazılır? Birinciyə a deyirik. İkinci olacaq a+1. Baxın, ardıcıl ədəd deyir. Növbəti üçüncü ədədimiz də olacaq a+2. Yəni bir-bir artdı bunlar. Əla, bunları qeyd edəyik. Bir kənardakı ədədlərin cəminin 3 mislinə. Kənardakı ədədlər aslı biri a-dır, biri də a+2. Gəlin bunları cəmləyək. a-nın üzərinə a+2 gəldin nə olacaq? a-ları bir toplayacağam, edəcək 2a + 2. Baxın. Yəni cəmi oldu 2a + 2. Bizə də şərtdə deyir, cəminin 3 misli. Yəni bunları cəmlədikdən sonra bir ədəd olacaq. Bunu mötərizəyə alırsınız. 3 misli nədir? Yəni 3-ə vuracağıq. 3 vurulsun bax bu ədəd 3 mislinə ortadakı ədədin 2 mislini çıxaq. Deməli, çıxılsın ortadakı ədəd mislancıdır, a+1. Bunun 2 mislini çıxmaq, yəni 2-yə vurmaq deməkdir də, 2 vurulsu a+1. Bu ədədi çıxsaq bərabər olar nəyə? 48-ə. Ha, indi bu tənliyi həll etməliyik, dostlar. Adi qayda üzrə vurub açırıq. 3i Üç, 2-yə vuranda 6a. Üzərinə gəlsin. 3i Üç, 2-yə vururam 6. çıxılsın kinaya vuranda 2a Burada da diqqətli oluruq, bəzən müəllimlər burada diqqətsiz edir. Əgər, baxın, mötərizənin qabağında çıxma işarəsi varsa, mötərizənin içindəki işarələr dəyişir. Yəni ikini birə vuran nə edəcək? Çıxılsın, -2 olacaq. Bax burada da diqqətli olursunuz. Yəni ikini birə vuran 2 yazılır +2 kimi. Amma çıxma işarəsi olduğuna görə mötərizənin içi dəyişir. Bərabər edirəm adi qaydaca 48-ə. A-ları bir toplayaq. Yəni 6a-dan 2a-nı çıxacam. Növbədə çıxma oldu. 4a 6-dan 2 çıxanda nə qalır? 4. Yəni +4 yazaram. 4-ü də 10-luq biri tərəfə keçirəcəm, 48 tərəfə. 48-dən də 4-ü çıxanda 44 qalmış olacaq. Buradan da a = 44-ü 4-ə böləndə 11 düşmüş olar. Deməli a nəyə bərabərdir? a oldu 11. 11 nədir? Biz kiçik ədədi 11 götürürük. Bizdən də kiçik ədədi soruşurdu. Deməli 4-cü sualın doğru cavabımız elə a variantına uyğun gəlmiş olar. İkinci ədədimiz olacaq 12, baxın, 11-in üstə 1 gəlirəm. Üçüncü ədəddə isə 13. Assalam. Yəni bax bu tipli suallarda artıq tənlik qurmağa bir növ məcbur oluruq. Yəni tənlik əvvəldə hansı ki, dərsin əvvəlində keçdik, yəni bax onu bilməyin üstünlüyü bu suallarda bizə yardım etmiş olur. Keçək növbəti 5-ci sualla. 4-ün misli olan ardıcı iki natural ədədin cəminin 8-əksliyi fərqlərinin 7 qatına bərabərdir. Bu ədədi tapın. 4-ün misli olan artıcı iki natural ədəddir. 4-ün misilləri nə idi? Baxın, birinciyə a dir həmişə ümumiyyətli artıcı ədədlərdə. 4-ün misli nədir? Növbət də olacaq a+4. Yəni 4-dür artır də bunlar. Əlavə, birinci ədəd a-dır, ikinci a+4-dür. Deməli, cəminin 8-əksiyi, baxın, bu ədədlərin cəminin 8-əksiyi. a ilə a+4 toplasam nə olacaq? 2a+4 olar. 2a + 4. Cəminin baxın cəmlədik. 8 əksiyə. Əksiyə yəni cəmdən 8-i çıxırıq. Çıxılsın 8 bərabərdir. Fərqlərinin 7 qatına bərabərdir. A+4-dən A-nı çıxacaqda bu ədəddən. A+4-dən A-nı çıxanda qalsaq, əlbəttə 4 qalacaqdı. A-lar gedəcək, 4 qalacaq. 4-ün də 7 qatı 28. Burada bir məsələ də vardı, ona da toxunum. Yəni fərqlərinin ümumiyyətlə istənilən 4-ün misli olan ardıcıl iki dənə natural ədəd, məsələn, 4 8 12 belə gedir də. 2 dənə ardıcılın çıxın, həmişə 4 olur də buların fərqi. Yəni burdan da desim bunun yazmadan da bilmək olar. İndi burdan 2a yerində qalır. 2a = 8 o biri tərəfə keçəndə toplama olar, 4 də çıxma olar. Nəyə görə burada çıxmadım? Məsələn bu 2a çıxılsa 4 olur. Bəzən müəllimlər burada çaşqınlıq yaşayırlar. Ona görə elə hər birini o biri tərəfə keçirib hesablaya bilərsiz. Yəni 4 o biri tərəfə keçsə nə olacaq? 28-dən 4 çıxılacaq, çünki qabağında plustdur. 24 qalacaq. Sonra 8 o biri tərəfə keçəndə toplanılacaq. 24-ün üstə 8 gələcək, edəcək 32. Deməli A nəyə bərabər oldu? 32-ni də 2-yə bölürük, düşür 16. Aha. Ədədin birini tapdım, 16. Baxın, kiçik ədədimiz 16-dır, A-dır. Növbəti nə olacaq? A+4. 16+4 gəl nəyidir? 20. Doğrudan da hər ikisi 4-ün misləridir də, yəni 4-ü belə deyək, bölünənlər içərisindədir. Bizdən bölk ədədi soruşulur, bu ödədimiz də 20.70 olacaq. Deməli 5-ci suala doğru cavabımız A variantına uyğun gəlmiş oldu. 6-cı suala baxırıq. 4 vahid artan sıra ilə düzülmüş ədədlər ardıcıllığının ilk 3, 3 ədədinin cəmi 48-dir. Ardıcıllıqda 7-ci ədədi tapın. Yenə də baxın, birinci dədə A deyirsiz. 4 vahid artan sıra ilədirs, ikincisi nə olacaq? a+4 sonra olacaq a+8 və sair. Burada bir ə, qısa bir qaydadan da yenə də istifadə edəcəyik. Bunları toplayıb 48-ə bərabər edə bilərsiz. Amma ə, ə, ədədlər artıcılığı da 4-dür, 4 artır. Ona görə də bu cəmi elə sayına bölə bilərəm. İlk 3 dənəsini bilirəm. Yəni nə edir də? Üç dənəsinin cəmi 48-dir. Ona görə 48-i böləcəm 3-ə. 48 3-ə bölünə düşəcək. 16. Ortadakı ədədimiz oldu 16. Yəni həmişə böləndə axı ortadakını alırıq axı. Əvvəlki olacaq bundan 4 vahid böyük, yəni 12, 16, sonra olacaq bunun üzərinə 4 gəldim, 20. Yəni bu formada. Baxın 12, 16, 20, 24, 4, 4 artıq ədəddir. Doğrudan toplayanda bunlar 48-dir. Bizə 7-ci də tapın deyir. 1-ci ədəd budur, 2 budur, 3 budur. 4-cü ədədimiz olacaq 24, 5-ci ədədimiz Okey, eş, deməli bunu edəcəyik 28 oldu. Deməli 5-ci də düstdən yazaq. 1 2 3 4 5-ci. Sonra 6-cı ədədimiz olacaq 32. 7-ci ədədimiz olacaq 36. Bizdən də 7-ci ədədi tapın deyirdi. Deməli 7-ci ədədimiz olacaq 36-ya bərabər olacaq. Deməli 6-cı sualda doğru cavabımız D variantına uyğun gəlir. Burda tənlik qaydasından da istifadə edə bilərdiniz. Sadəcə indi ardıcıldır deyə 4-4 artırdı. Mən cəmini, yəni 48-i sayına böldüm. 3 dənəsini bilirəm axı. Yəni 3-ünün cəmi 48. Ortadakını tapıram. Sonra bunu əsasən artıq nizamlayıram. Cha 7-ci ədədim hansıdır? 7-ci sual. İki rəqəmli ədədləri ardıcıl və bərabər sayıda olmaqla 5 sıra da yazsaq, 34 ədədinin altında və üstündə duran bütün ədədlərin cəmini tapın. Deməli, ilk öncə iki rəqəmli ədədlərin sayını tapmalıyıq. Yəni görək nəsdən iki rəqəmli ədəd var. Məsələn, əvvəlki suallarda bu barədə keçdik. Məsələn, 1-dən 150-yə qədər deyəndə 150-ni bölürük sıran sayına. Yəni bilir ki, 1-dən 150-yə qədər 150 dənə ədəd var. Amma burada iki rəqəmli deyildi. Yəni 10-dan 99-a qədər. Bu tapmaq üçün məntiqi də ə, düşünə bilərsiniz. Yəni 1-dən 99-a qədər, çünki axırincisə iki rəqəmli ədədimiz 99-dur. 1-dən 99-a qədər 99 dənə ədəd var. Bunun doquzu tək rəqəmlidir. Yəni 1-dən 9-a qədər 99-dan 9 çıxanda, deməli isə qalmış olur 90 qalmış olur. Və ya hətta düstur əsasından axırıncıdan birincini çıxıb üzərinə bir gələrsiniz. Yəni 99-dan 10-u çıxarsınız, 89 üstə 1 gələrsiniz, 90 70 olur. Yəni bu say düsturudur. Ümumi olaraq, yəni ə, səmərəli üsulla hesablama qaydalarında bunu keçmiş oluruq. İndi ümumi oldu ədədlərin sayı neçə? 90 dənə. Həmin bu 90-ı sayını bölürük sıraların sayına. Neçə sıradır? 5 sıra. 90-ı 5-ə bölünə düşür 18. Bu 18 nədir? 18 o deməkdir ki, aşağıdakı ədəddən yuxarıdakını çıxanda 18 alar. Və ya həm də yuxarıdakının aşağıdakının fərqi 18-dir. İndi 34, baxın bura yazdıq. 34-ün yuxarısında olan ədəd nədir? Deyə bir-bir yazmadım da 10, 11, 12. Ümid edirəm, yəni anlamış oldunuz. 10, 11, yəni belə yazırdığə ümumilikdə. Axırıncı nə bilin, neçə olacaq da bunu bir-bir oturup hesablamıraq. Sadəcə bilirəm ki, aşağıdakı ilə yuxarıdakının fərqi 18, 18 artmış və ya azalmış olur. 34-ün yuxarısındakı ədəd nədir? Bunu tapmaq üçün 34-dən həmin 18-i çıxıram. Qədəcə 16. Baxın, biz stoldu 16. Sonra indi 34-ün aşağıdakılarını tapaq. 34 üstə gəlirəm 18. Gedəcək 52. Sonra 52-nin üzərinə bir dənə də 18 gəlirəm, gedəcək 70. Və nəhayət 70-in üzərinə bir dənə də 18 gəlirəm, edir 88. Da bir dənə 18 gəlməyən çünki üç rəqəmlərə keçir. Bizə deyir ki, 34-ün yuxarısında və aşağısında olan bütün ədədlərin cəmini tapın. İndi 34 ədədimiz budur. Düzdür, yuxarısında bir dənə 16 var. Deməli 16 üstə gələk. Aşağısında nə var? Yəni altında 52 + 70 + 88. Bunları toplayaq. 16 + 52 edər 68, üzərinə gələrəm 70, edər 138, üstə də gələrəm 88, edər 226. Deməli düzgün cavabımız nə olacaq? 7-ci sualda E variantına uyğun gəlməmiş olacaq. Yəni aşağısında və üstündə olan ədədləri toplayanda 226 cavabını almış olaraq. Da bu tipli suallarda vaxt itirib ədədləri yazmağa ehtiyac yoxdur. Bir dənə ümumi sayını tapırsız ədədlərin bölürsüz sıralara, hər s sırada neçədə tvar olduğunu tapırıq. Həmçinin aşağı sıra ilə yuxarı sıra arasındakı fərqi də bir növ bu göstərmiş olur. Yəni ardıcıl natural ədədlərdən söhbət gedir təbii ki, burada. Belə, indi deyirəm bu aydın olmuş oldu. Bizsən artıq təmizləyək, keçək növbəti sualımıza. Növbəti 8 nömrəli sualdır. Deməli 8 nömrəli sualda nə deyir? Verilmiş ədədlərdən necəsi 2 ardıcıl tək natüral ədədin cəmi ola bilməz? Aha, bu tipli suallar barədə bir az əvvəl demişdik. Ümumiyyətlə yenə də toxunum. Yəni bu mövzunun izahından sonra praktiki suallarda izah etmişdim. Yadda saxlayın ki, tək sayı da olanda burda. Baxın, necəsi məsələn 3 ardıcıl natüral ədədin cəmi ola bilməz? Nə bileyim, 3 3 ardıcıl daha doğrusu tək və cütdə 3, 5, nə bileyim, 7 tək olanda problem yoxdur. Yəni burdakı cəmi, məsələn, 142-ni sayına böləndə ortadakı tək alırsınız. Yəni təkdirsə tək alırsız, cütsə cüt alırsız. Amma cüt sayıda olanda axı ortada da dolmur. Məsələn, 2 dənə ədəddirsə ortaya heç nə yaza bilmərəm axı. Buna görə nə edirik? Həm bu 142-ni bölürsüz 2-yə, 142-yə bölünür, düşəcək. 71 düşər. Deməli ortadakı ədəd özü 71-dir. Amma 71 necə ədəddir? Təkdir. 71-in sağ və soluna baxmalısız avtomatik. Yəni edəcək 70, digər olacaq 72. Başqa sözlə, böltdiyiniz zaman aldığınız cavab təkdirsə, baxın bu tək oldu. Demək ki, axtarılan ədədlər cütdür. Yəni cəmi 142-dən ardıcıl iki tək ədəd yoxsa cüt ədəddir. Bu deyir ki, cütdür. Niyə 70-lə 72-də? İndi baxın, məsələn, bu digər ədədə keçək. Depondan işimiz bitdi. Deməli, 2 carcı tək ədədin cəmi ola bilməz bu. Yəni bu 2 carcı cüt ədədin cəmidir. Buna minus qoyuram. Bizə deyir ola bilməz də bu işimizə yarayır. Yəni minus dar götürəcəyik. Sonra 244-ü gəlin böləyin. Neçiyə? 244-ü böləcəm yenə 2-yə. Çünki sayı 2-dir. 244-ü 2-yə böləndə 122 düşər. Baxın, ortadakı ədəd əgər cütdürsə, deməli sağ-sol nədir bunun? Təkdir də. Yəni bölən zaman cüt düşürsə, tək soruşursa bu ödəmiş olur. Assalam, deməli bu işimizdə ə bir növ yar yarıda nə baxımından yəni ardıcıl iki tək ədədin cəmi ola bilər. Bizə deyir ki, yəni ola bilməyənləri tap. Təbii ki, biz ola bilənləri plüs deyirik xalət ki, nəse vaxt itirməyir. Eyni qayda üzrə 248-i 2-yə böləcəm, düşəcək 124. 124 düşürsə, bunun sağ-solu olacaq, tək ədədlər olmuş olacaq. Deməli, bu ola bilər. Yəni cüt alırıqsa cavabı, deməli, onlar olmuş olur. Sonra 420-ni bölürü 2-yə düşəcək 210. Bu dolmuş oldu. Sonra 582-ni böləyim. 582 bölünsün 2. 291 düşər. Əgər baxın, burada 291 düşürsə sağ-solu nədir? Bu cüttdür artıq. Görürsüz, sağda da solda cüt olacaq. Deməli bu ola bilməz. Yəni 2 dənə ardıcıl tək ədədi toplasan 582 ola bilməz. 2 ardıcıl cüt ədədi toplasan, məsələn 290-dan 292-yə onda olur. Sonra 580-i bölsən 2-yə. E, deməli nəyə düşmüş olacaq? 580 bölünsün 2 düşür 290. Ortadakı ədəd 290-dursa, baxın, deməli sağ-solu nədir bunun? Təklərdir. Bu olmuş olur. Mənim naili 360-ı 2-yə böləndə 180, yəni ortadakı ədəd cüt olur. Təbii ki, bu ortaları nəzərə almırıqdan. Deməli, ədədlərimiz nədir? 179-dan 181. Bu da ödəmiş oldu. Bizə də neçəsi ola bilməz? İkisi ödəyə ödəyə bilməz. Düzgün cavabımız deməli nə oldu? B variantı uyğun gəlmiş oldu. Okay, keçək növbətə 9-cu suala baxırıq. Verilmiş ədədlərdən neçəsi 4 ardıcıl tək natural ədədin cəmi ola bilməz? Baxın, yenə də cüt saydadır. Tək sayda olan ən asandır da, bayaq da qeyd etdiyim kimi. Eynə ədədlərdir. Sadəcə bu dəfə 4-ə böləcəyik. Deməli, 142-ni bölürük 4-ə. Met 140 kişi 4-ə bölmür, qalıq qalır. Yəni də saxlayın ki, ardıcıl tək və ardıcıl cüt ədədlərin cəmi ni sayına böləndə heç vaxt qalıq qala bilməz. Ardıcıl ədədlər də olar, amma ardıcıl tək və cüt də olmaz. 140-çı deməli, ümumiyyətlə 4 ardıcıl nə tək, nə də cüt natural ədədin cəmi ola bilməz. Yəni buna bir minus qoyuram. Son növbəti 244-dür. 244-ü 4-ə böləndə düşəcək 61. Baxın, indi burada bunu bir dənə göstərim. Əgər tək aldıqsa Baxın, ortadakı da təkdir. Deməli bunun sağında 2 dənə cüt var, solunda da 2 dənə cüt var. Görürsüz? Yəni tək əsasən nizamlayır, da. Bunlar hansılardır? 164, 158-dir. Burada 62-dir, burada 64-dür. Ədədlər arasında budur 58, 60, 62, 64. Sadə aldığımız cavab ən ortadakı tək düşür. Görürsüz? Deməli bu nədir? 4 ardıcıl cüt ədəddir. Ha, bu nə olacaq? Deməli ola bilməz bunun özü də. Başqa sözlə bunu böldüyümüz zaman sayı nə olacaq? Tək ədəd düşürsə, deməli cütdür, cütdürsə tək olmuş olacaq. İndi tez-tez böləyin, vaxt itirmirik. 248-i böləcəyik. 4-ə düşəcək 62. Ortadakı ədəd əgər 62-dirsə, sağ-solları təkdir. Deməli bu ola bilər. Sonra 420-ni böləcəyik 4 yerə. Düşəcək 105. 105 özünə də təkdir. Təkdirsə 2 dənə sağda, 2 dənə solda cüt var. Deməli bu cüt ədədlərin cəmidir. Yəni bunu da saymayacağıq bir növ. Sonra 582-ni hesablayaq. 582-ni böləcəyik 4-ə. Oke, okay, bir dəyək bölək. 582-ni bölək 4-ə. Düşər. Ümumiyyətlə burada tam bölünmür. Yəni buna da bir çıxma işarəsi qoyuram. Sonra 580-ni böləcəyik 4-ə. Düşəcək 145. Yəni tək düşdü. Baxın 145 təkdirsə sağı solunu olacaq, cütlər olacaq. Deməli, bu cütdür. Yəni tək ola bilməz. Buna da bir minus qoyuruq. Sonra 360-ı böləcəyik 4-ə, düşəcək 90, yəni cüt düşdü. Baxın. Bunda qeyd edək. Cütdürsə sağı solu nədir? Təbii ki, tək olmuş olacaq. İki tək burda, iki tək də burda. Deməli, bu da ola bilər. Bir dənə burda 244-ü yenə yoxlayaq. 244-ü böləcəyik Deməli 4-ə bölmüş olacaq. 244 bölünsün 4. düşəcək 61. Tək düşmüşdü də, düzdürmü? Sağında, solunda cütlər olmuş olur. Deməli neçəsində ödəmiş, ö, ödəməmiş oldu? Yəni deyir ki, aşağıdakı ədədlərin içində 4 azı tək natırdan cəmi ola bilməz. Olanlar bu ikisi, olmayanlar 1-i, 2-i, 3-ü, 4-ü, 5 dənəsi. Deməli düzgün cavabımız 9-cu sualda da olur, dostlar, E variantı. Bununla da, yəni izahımızın sonuna gəlib çatmış oluruq ə, yəni artıq YouTube kanalımızda indi um, deyirəm abunəsiniz çoxlarınız. Əgər hələ də abunə olmayanlar varsa, yəni burada abunə düyməsinə, daha doğrusu abunə ol düyməsinə klikləyərək abunə ola bilərlər. Əlavə olaraq videonu like edə bilərsiniz. Əgər video sizlər üçün faydalıdırsa, bundan başqa öz dostlarınızla da paylaşa bilərsiniz. Bu düyməyə vuraraq, yəni əminəm ki, çoxlarınız telefon üzərindən daxil olursunuz. Burada ə, bu paylaşmaq düyməsidir. Paylaşın üzərinə vurursunuz bu düyməyə. Orda, yəni WhatsApp-da və yaxud müxtəlif sosial şəbəkələrdə paylaşa bilərsiniz. Yoxsa gör video xoşunuza gəlmirsə dislayk da ata bilərsiniz. Deməli, abunə olma düyməsinə vurduqdan sonra dostlar, belə bir zınqır ov işarəsi olacaq, yazılacaq abunə olundu. Zınqırın üzərinə vurduqdan sonra, ə, deməli, bütün bildirişləri də seçə bilərsiniz, yəni hamısını və yaxud fərdiləşdirilmiş və yaxud da bağlaya bilərsiniz də ümumilikdə. Hamısını seçsəniz Yəni bunu aktiv etdikdən sonra Zənqrovu video yükləyəyim zaman avtomatik olaraq sizə bildiriş gəlmiş olacaq. Yəni bu kanalda sizlər üçün yalnız və yalnız faydalı ola biləcək videolar paylaşılır. Yəni əminəm ki, paylaşacağam hər bir video sizlər üçün belə deyək, imtahan prosesində yardımcı olacaq videolardan olmuş olacaq. Ona görə də, yəni videomu mütləq sürətdə, daha doğrusu kanala abunə olmağı unutmurсуз. Əgər video da sizlər üçün faydalıdsa, qeyd etdiyim kimi like edərək digərləri ilə də bölüşə bilərsiniz. Video baxdığınız üçün hər birinizə öz təşəkkürümü bildirirəm. Sağ olun, növbəti videolarımızda görüşərik. Hələlik.